Zeytun bağları yağı, təbiətimizin sovqatı. Uşaqlarda yüksək hərarət zamanı nə etmək lazımdır? Uşaqların temperaturu 38 dərəcəyə çatana qədər heç bir dərman vasitəsindən istifadə etmək olmaz. Əgər uşaqda yüksək hərarət müşahidə olunursa, həkimə çatana qədər və yaxud həkim gələnə qədər dərman vasitələrindən, yəni temperatur salıcılardan, panadol və yaxud da ibuprofen tərkibli dərman vasitələrindən istifadə olunur ki, bu da uşağın çəkisinin yarısı qədər olmalıdır. Uşaqlarda yüksək temperatur müşahidə olunan zaman eyni zamanda dərman vasitələrindən həm qızdırma salıcı siroplardan, həm şamlardan istifadə olunması düzgün hesab olunmur. Əgər uşağa temperatur salıcı dərman vasitəsi vermişsinizsə və temperaturu enmirsə, bu zaman ilıq su ilə bədənini yaxalamaq, yaş dəsmalla bədənini silmək olar. Uşaqda yüksək temperatur müşahidə olunduqda otağının havasını sərin saxlamaq, uşağın paltarını incəltmək lazımdır. Bundan başqa uşaqlarda titrəmə müşahidə olunanda bükmək düzgün hesab olunmur. Əgər uşağı biraz da qalın geyindirsək və yaxud da uşağı büksək, bu zaman temperaturun qalxmasına səbəb ola bilərik. Uşaqlarda yüksək temperatur müşahidə olunduqda, hər hansı bir qızdırma salıcı dərmandan istifadə olunduqdan sonra mütləq həkimə müraciət etməyiniz tövsiyə olunur. Uşaqlarda yüksək temperaturun səbəbi hər hansı bir keçirdiyi virus və yaxud da bakterial infeksiyalardır. Uşaqlarda yüksək temperatur müşahidə olunduqda, yəni həkim məsləhətsiz hər hansı bir antibiotik vasitələrdən istifadə olunması, tez-tez qızdırma salıcılardan istifadə olunması düzgün hesab olunmur. Əgər uşaqda yüksək temperaturun səbəbi virus mənşəli infeksiyadırsa, bu zaman antibiotiklər heç bir təsir göstərməyəcək və qızdırma salıcıdan 4 saatdan tez istifadə olunması tövsiyə olunmur. Uşaqlarda dirəncli, yəni düşməyən temperatura rast gəliriksə, dərman verildikdən sonra mütləq ya həkim çağırmalı, ya da həkimə müraciət olunması tövsiyə olunur.